Türkiye'li tanınmış müğənni ve bestekar İlhan Eren dünyasını değişib. Qafqaz Info haber verir ki, bu barədə Habertürk məlumat yayıb. Məlumatda bildirilir ki, 67 yaşlı müğənni uzun illərdir böyrək çatışmazlığından əziyyət çəkirmiş. Bugün səhər saatlarında isə müalicə olunduğu xəstəxanada həyatını itirib. Məlumat üçün xatırladaq ki, İlhan Eren Anlasana, İşte Hayat, Boş Ver Arkadaş, Konuşamıyorum və digər mahnıları ilə tamaşaçıların qəlbinə yol tapa bilmişdi. Allah rəhmət eləsin.